Müsahibim Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğludur. O, Amerikanın səsinin müsahibəsində iqtidar müxalifət diyaloğu, qarşıdan gələn parlament seçkiləri, siyasi islahatlar və digər məsələlərlə bağlı danışıbdır. Müsahibəni təqdim edirik. İqtidar müxalifət diyaloğunun təşəbbüskarları kimlər olubdur? Bundan öncə də diyaloğa təşəbbüslər olub, lakin nəticələri olmayıbdır. Bu dəfə necə? Əvvəl onu deyim ki, əvvəlki diyaloğun təşəbbüsü İnsan Haqları Müdafiə Mərkəzindən gəlmişdi. Biz təşəbbüs qaldırmışdıq 4 partiyaya ki, bu görüşlər başlasın. Amma indiki görüşün təşəbbüsü Prezident Aparatı tərəfindən gəlib. O ki, qaldı əvvəlki görüşün nəticəsində, təbii ki, əvvəlki görüşündə nəticəsi olmayıb. Bu görüşündə görüş partisinin baxacaq hansı məsələlər müzakirə olunacaq. Ondan sonra demək olar ki, nəticələr olacaq. Siz də dediniz, diyaloq zamanı hansı mövzular ətrafında müzakirələr olacaqdır? Format necə olacaqdır? Bu, Prezident Aparatı tərəfindən təşkil olunduğundan nə format haqqında ətraflı məlumatımız var, nə də ki, gündəliklə bağlı məlumatımız var. Hər halda düşünürəm ki, keçən dəfə qaldırmış bəzi məsələlərin müzakirəsinin davam etdirilməsi ola bilər. Format da keçən dəfəki formata uyğun ola bilər. Mən ehtimal edirəm, amma müəyyən bir dəyişikliyin olması mümkündür. Diyaloqla bir nəticəyə nail olacağınıza inanırsınızmı? Burada siyasi diyaloqla diyaloqu biz qarışdırmamalı. Təbii ki, diskussiyalarla, siyasi bu cür görüşlərlə heç bir şey həll olmaz. Amma siyasi diyaloq bir demokratik prosedurdur. Demokratiyanın uzlaşma prinsipi əsasında həyata keçirilən bir prosedurdur. Necə ki, seçki, necə ki, inqilab cəmiyyətdə fundamentallar dəyişiklik gəlib çıxarır. Bu siyasi diyaloq isə ikinci dərəcəli məsələlərin həlli ilə bağlı çox ciddi nəticələr verə bilər. Əgər həqiqətən də tərəflər siyasi diyaloqa başlasalar, bunun nəticəsi olacaq. Amma bu cürə siyasi, bu cürə müzakirələr, siyasi müzakirələr və ya da diyaloq deyək, elə belə diyaloq, heç bir nəticə gətirib çıxara bilməz. Siyasi diyaloq hər hansı bir problemin həllinə istiqamətlənmiş iş görməklə bağlı iqtidar müxalifət adına əməkdaşlıq deməkdir. Siyasi diyaloq diskussiya isə tərəflərin danışması deməkdir. Danışmaqla iş görməsində nə qədər fərq varsa, siyasi diyaloqun bu cür görüşlərin də nəticələr arasında o qədər fərq var. Bu diyaloqla seçki islahatları, siyasi islahatlar, insan hüquqlarla bağlı, siyasi məhbuslarla bağlı məsələləri həll etmək mümkün olacaq mı? Ümumiyyətlə, siyasi diyaloq nəzəriyyəsi göstərir ki, tərəflərin birinci dərəcəli maraqları istisna olmaqla bütün maraqlarının təmin edilməsi üçün ən əlverişli demokratik prosedurdur. O baxımdan ölkədə seçkilər necə demokratik keçirməsi həm iqtidarın, həm də müxalifətin marağına uyğundursa, siz dediniz digər problemlər də tərəfləri maraqlandırırsa, bunun yeganə həlli siyasi diyaloqdur. Başqa cürə bu problemləri həll etmək mümkün deyil. İki məsələni siyasi diyaloqda həll etmək mümkün deyil. Birincisi, hakimiyyətdən getmə məsələsini siyasi diyaloqla müzakirə etmək olmaz. İkincisi, tutaq ki, müxalifətin fəaliyyətinin dayandırılması. Yerdə qalan bütün məsələlər siyasi diyaloqdan həll oluna bilər. Bu diyaloq ölkədə köklü islahatlara səbəb ola bilərmi? Mən dünyada və geopolitikada baş verən son konjunkturanı nəzərə alıb, belə düşünürəm ki, Azərbaycan iqtidarı müəyyən addımlar atmalıdır. Çünki Azərbaycanda iqtisadi inkişafı izləməyən bir siyasi durğunluq var. Bu da təbii olaraq iqtisadiyyatda çox ciddi böhranın yaranmasına gətirib çıxarır. Məsələn, biz indi tez-tez korrupsiyadan danışırıq. Əslində baxsan, korrupsiyanın Azərbaycanda çiçəklənməsinin yeganə səbəbi Azərbaycanda siyasi nəzarətin olmamasıdır. Çünki çox partiyalı siyasi sistem formalaşmadığına görə, ölkədə tək partiyalı sistem olduğuna görə, korrupsiyada bir qaydalı tək partiyalı siyasi sistemlərdə inkişaf edir. Bu baxımdan, əgər biz iqtisadiyyatda yaranan problemləri həll eləmək istəyirsə və yaxud da ölkəni doğrudan da inkişaf elətdirmək istəyirsə, dövlətin bütün sferalarında inkişaf olmalıdır, o cümlədən siyasi sferada. Siyasi sferada inkişaf üçün isə dediyimiz kimi siyasi diyaloq zəruridir. Siz bir müxalifət lideri kimi hansı məsələləri bu diyaloqda qaldırmaq fikrindəsiniz? Əgər orada tutaq ki, təşəbbüs bizə verilsə, mən elə hesab edirəm ki, birinci növbədə indi seçkilər gəlir, gündəmi seçkilər zəbt edeyim. Ölkədə qarşıdan gələn seçkilərin demokratik keçirilməsi və indiyə qədər belə deyək ki, alınmayan bir seçki nəticəsinin alınması məsələsi müzakirə edilməsini təklif eləyərdim. İkinci məsələ Qarabağ məsələsidir ki, bu məsələdə iqtidar müxalifətinin ortaq mövqeyinin müəyyənləşdirilməsi vacibdir, strateji istiqaməti. Və digər bu kimi, məsələn, indi iqtisadi böhran başlayıb, az təminatlı ailələrin qorunması ilə bağlı məsələni gündəmə mən çıxardım. Çünki bu çox vacibdir. Çünki adətən belə böhranlı vəziyyətlərdə ən çox əziyyət çəkən az təminatlı ailələr olur.
Çoxlu məsələlər var. Sadəcə olaraq tək tərəflər buna razı olsun ki, bir yerdə əməkdaşlıq edib nəyisə həll edəsən. Bilirsiniz, demokratiyanın iki prinsipi var. Çoxunluq prinsipi, bir də konsensus prinsipi. Çoxunluq prinsipi seçki və inqilablarda özünü göstərə bilər. Başqa heç bir yerdə çoxunluq prinsipi nəzərə alına bilməz. Konsensus prinsipi isə yalnız siyasi dialoqda tətbiq oluna bilər. Çünki o da seçkilərdə və inqilablarda konsensusdan danışmaq olmaz. Bu baxımdan demokratiyanın inkişafı üçün hər iki prinsipin tətbiqi lazımdır. İndiki aldısa biz siyasi dialoquna görə təklif edirik ki, cəmiyyətdə konsensus prinsipi bərqərar olsun. Bəs davamlı olacaq mı? Hər şey tərəflərin səmimiyyətindən asılıdır. Əgər müxalifət bu görüşlərdə iqtidara nəsə bir zərbə vurmaq istəyirsə və yaxud da iqtidar müxalifətin nüfuzuna hansısa bir zərbə vurmaq məqsədi gülsə, təbii ki, bu cür görüşlərin ziyanı olacaq, xeyri yox. Yox, əgər tərəflər həqiqətən də ölkədə hansısa bir inkişaf istəyirlərsə, islahatdan hədə keçirməsini istəyirlərsə, təbii ki, çox ciddi bir nəticələr olacaq. Hökumətin səmimiyyətinə inanırsınızmı? Siyasətdə səmimiyyət söhbəti yoxdur. Siyasətdə zərurətə görə maraqların təmin edilməsi var. İndiki beynəlxalq zərurət, ölkə daxilindəki vəziyyət Azərbaycan iqtidarının müəyyən addımlar atmasını zərur elədiyinə görə inanıram ki, müəyyən addımlar atılacaqdır. Tapdıq Fərhadoğlu, Bakıdan Amerikanın səsi üçün.